Xoş gördük, hörmətli tamaşaçılar. Üçüncə körpüsü efirdədir. Studiyada mən Şöhrət Dildəniz olacaq. Bugün sizinlə ideoloji müstəvidə bir müzakirə aparacaq. Ümumiyyətlə, millətlərin ideoloji baskı altında qalması həm millətlərin asimilyasiya olmasını çox ciddi problem yaradır. Daha doğrusu, imkan yaradır. Bu baxımdan Azərbaycan da bu məsələdə daimi problemlərlə qarşılaşır. Həm Qüzey Azərbaycan, həm Güney Azərbaycan. Qüzey Azərbaycan demək olar ki, 200 il ərzində Rus imperiyası və sonra da Sovet imperiyasının ideoloji baskısı altında oldu. Hal-hazırda isə Güney Azərbaycan belə bir problemlə üzrədir. Fars işçiliyi, Fars şovinizmi Güney Azərbaycanda çox ciddi problemlər yaradır. Bugünkü söhbətimiz bu məsələləri əhatə edəcək və studiyamızın qonaqlarını təqdim edeyim. Güney Azərbaycan televiziyasının təsisçisi Əhməd bəy Obalı, siyasi şərhçi Çingiz Göytürk və siyasi şərhçi Sadiq bəy İsabəyli. Xoş gördük. Əhməd bəy, mən istəyərdim sizdən başlayaq və şadam ki, siz artıq verilişlərimizdə mütəmadə iştirak edirsiniz və sizin fikirlər təbii ki, ictimai əhəmiyyət kəsb edən fikirlərdir və tamaşaçılarımız dəfələrlə yazıblar, hətta bizim verilişlərimizin YouTube-da qoyulan verilişlərin altından tez-tez sizi soruşurlar və mən şadam ki, siz mütəmadə qoşuldunuz bu verilişlərə. Və sual belədir. Mən bunun ideoloji və nəzəri tərəflərindən çox mənə bugün maraqlı gələn nədir? Güney Azərbaycanda fars irqçiliyi, fars şovinizmi bugün təhlükə həddindədirmi? Və təhlükə həddindədirsə, bu problem biz Güney Azərbaycanda necə həll edə bilərik? Bütün tamaşaçılara, Çəngiz bəyə, Sadıq bəyə, sizə Şöhrət bəy, Həm vətənlərimizə salam ərz eləyirəm birinci. Bu uzun müddət olmadığım üçün bəzi xəbərləri vaxtında insan oxumayanda o necə deyir, update və ya bugünə qədər olanları bilməyəndə bəzən yanlışlıq ola bilər. İndidən mən bunu bu tərəfdən deyim. Ancaq sizin sualınız isə 100 ilin siyasətinin nəticəsindən biz danışırıq indi. Və ya təsirlərindən danışırıq. İran dövləti Qacarlardan Pəhləvi sülaləsinə dəyişildikdən sonra, daha doğrusu deyək, dəyişdirildikdən sonra ingilislərin əliyinə İran dövləti farsçılıq üstündə sistem qurubdu və sistematik olaraq gizlətmədən, Yəni, dövlət sistematik deyəndə dövlət siyasəti kimi məktəblərdə, kitablarda, radio, televiziyon, qəzetlərdə ümumiyyətlə Azərbaycanlıları və o biri qeyri-fars millətləri inkar etməklə, onları bir millət kimi, ayrı bir qrup kimi inkar etməklə onları həmişə əritməyə çalışıbdı və Pəhləvi dövrü təqribən indi necə deyim, 79-dan bu yana 40 ilə də keçibdir. Pəhləvi dövrü qutaranda belə bir ümid var idi ki, bu gələn dövlət İslam dövlətidir, müsəlmandırlar bunlar. Bunlar ırqçılıq eləməyəcəklər, ümmətçilik eləyəcəklər. Yerinə, yəni dini məsələlərə daha çox önəm verəcəklər. Və bir ildə təxminən belə oldu. Birinci il belə idi. Ancaq dərhal bəlli oldu ki, bunlar İrançı və ya o farsçı siyasətindən demək uzaqlaşmaq niyyətləri yoxdur. Sadəcə o birinci ildə qarma qalışıqlıq olduğuna görə o siyasəti düzəldə bilməmişdilər. Və bunlar yenə də başladılar o ırqçılıq siyasətlərinə, kitablarda, mədrəsələr, məktublar, məktəblər, hamısı yenə də Pəhləvi dövrü sisteminə qayıtdı, ancaq biraz bu dəfə daha da getdikcə bunlar artırdılar. Məsələni o yerə gətiriblər ki, indi bizim uşaqlarımız Güney Azərbaycanda birinci sinifdə
yazılması üçün, məktəbə getməsi üçün fars dilini çox səlis bilməlidir. Səlis bilməlidir. Yəni bu da o deməkdir ki, artıq ailələr uşaqlarına ana dili yerinə fars dilini öyrətməlidirlər ki, məktəblərə gedə bu birinci sinifə yazıla bilsin. Əgər birinci sinifdə fars dili imtahanından keçməyəcək bir uşaq, o zaman o uşağı zehni cəhətdən bu geri qalmış uşaqlar qrupuna salırlar və bu təhqir olunur, uşaq özünü pis hiss eləyir, odur ki, və bir ildə yubanır. Onun üçün bu Cümhur İslami, İslam dövləti Pəhləvidən də daha ağır bizim dilimizi ki, bir millətin onurğa sümüyü sayılır onun dili və kültürü. Bunlar məhv eləyirlər gözümüzün qabanda. Qaldı ki, indi bunun çarəsi nədir? Əlbəttə ki, mən sadə bir cavab verim, amma çox danışacaq. Çəngiz bəydən, Sadıq bəydən də eşidərik. Çox sadə bir məsələ var. Özünün dövləti olmayan millətin heç bir hüququ yoxdur. Bu, bütün dünyada belədir. Tək günü Azərbaycanda deyil. Əgər bizim özümüzün dövlətimiz olmayacaqsa, biz getdikcə əriyəcəyik, farslaşacaq. Yavaş-yavaş o ana dili dediyimiz dil də artıq indi bəzi bölgələrdə belədir ki, o da türkcə deyil, Azərbaycan türkcəsi deyil. Biz ona da türki dili demək olmaz. Odur ki, sadə desək, milli dövlətimiz olmalıdır özümüzün. Onu milli dövlət qurmaq üçün də mübarizə eləmək lazım. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çingiz bəy, burada fars irqçiliyi deyəndə təbii ki, adamın ağlına faşizm, faşist siyasi strukturu, faşist siyasi sistemi gəlir adamın ağlına. Bugün Güney Azərbaycanda doğrudan mı biz deyə bilərik ki, İslam Cumhuriyyəti, Tehran rejimi bu cür bir faşist sistem qrupdur və bu faşist sistemin əsas hədəfi, ictimai-siyasi hədəfi Güney Azərbaycanda Azərbaycanlıların kimliyidir və onun siyasi baxışlarıdır, öz müqəddəratını təyin etməkdir və s. və ilə xir. Tamamilə belə bir mənalı olaraq demək olar ki, bəli, fars milliyyətçiliyi bugün dövlət siyasətinə, fars dövlətinə hakim olan milliyyətçilik anlayışı bir faşist milliyyətçiliyi anlayışıdır, bir saldırgan milliyyətçiliyi anlayışıdır. Milliyyətçiliyin təbii olaraq ki, müxtəlif növləri vardır. Milliyyətçiliyin əsasən iki bölümə bunu ayırmaq mümkündür. Bir saldırgan milliyyətçilik anlayışıdır, bir özünü müdafiə milliyyətçiliyi anlayışıdır. Yəni, öz kimliyini qorumaq üçün, öz varlığını qoruyub saxlamaq üçün göstərilən siyasi davranışdır, milli davranışdır. Bunun adı özünü müdafiə milliyyətçiliyidir. Bugün biz fars milliyyətçiliyinin, dövlət səviyyəsində uygulanan fars milliyyətçiliyinin mahiyyətinə diqqət yetirdiyimizdə tamamilə saldırgan bir milliyyətçilikdir və hədəfində isə bu coğrafiyanın aparıcı milləti olan, minillərlə bu coğrafiyanın aparıcı milləti olan Azərbaycan türkləri olubdur. Bunun hədəf taxtasında məhz Azərbaycan türkləridir. Bunu dünənə kimi mümkün olduğu qədər gizli yürütməyə çalışırdılar. Gizli bir şəkildə bunu yürütməyə çalışırdılar. Məsələ deyirdilər ki, fars dili elə bizim hamımızın ortaq dilimizdir, hamımızın ortaq irtibat dilimizdir, kommunikasiya dilimizdir, mədəniyyət elə hamımızın ortaq mədəniyyətimizdir, tarix hamımızın ortaq tariximizdir və s. və ilə axır. Bu şəkillərlə milləti aldadaraq, milləti aldadaraq və vahid bir, güya bir kosmopolit bir mədəniyyət, kosmopolit
bir tarih anlayışı, millet anlayışı oluşturarak bunu gerçekleştirmeye çalışırdılarsa, bugün siyasetin en zirve noktalarında artık açık bir şekilde ilkçiliğin en iğrenç formalarına biz şahit oluruz. Mesela İran adlanan mekanda bugün prezident seçkileri öncesinde giden proseslere bir dikkat getirsek ve o nümayendelerin, yani sabahları bu cumhurun reisi olmak isteyen, ki elbette cumhur reisi sadece bir addı. Her biri belli bir süreçten geçmese bunların seçilme şansı yoktu ve cumhurun seçimiyle bu bunlar gelmirler hiçbiri. Ama bunlar siyasetin en zirvesine, İran adlanan mekanda siyasetin en zirvesine iddia eden adamlar dururlar, derler ki biz Türklerden yüzyıllarla çektiğimizi çekmişiz. Artık Türk'ü siyasetin merkezine bırakmak lazım değil. Kim deyir? Prezidentliğe namzet Celili. Veya bir başkası deyir ki, ben elimden geleni edeceğim, ne mümkündüse edeceğim. Ki bu ne mümkündüğün içerisine her şey dahil olabilir. Fiziki terörden tutmuş ta her şeye kadar dahil olabilir. Deyir ki, ben elimden geleni edeceğim ki Türkçülük, pantürkistlerin ileri sürdüğü her hansı bir namzet İran seçkilerinde galip gelmesin. Bu siyasetin en zirvesinde seslenen fikirlerdir. Yani bu faşizmin bir başa ayak sesleridir. Bu rasizmin en çılpak örneğidir ve tesevvür edin ki bu rasistler özünü müdafiye etmek mecburiyetinde kalan, öz medeniyetini korumak mecburiyetinde kalan, öz dilini, öz varlığını korumak mecburiyetinde kalan insanlara özlerinin birbaşa sergilediği davranışın adını bizlere koyurlar. Pan-Türkist, ne bileyim faşist, ne bileyim bu tipli adları bize koyurlar. Halbuki bakın davranışa bakın, Türk olduğuna göre koymarız. Türk olduğuna göre her vasiteden istifade edip imkan vermerik. Türkler böyle eliyipler. Halbuki bu değiller ha yüzyıllarla biz Türklerin elinden çektiğimizi çekmişik. Bu günleri Fars devletçiliğinin, bu Fars irginin iddia elediği ve iftihar elediği bütün nailiyetlerin hamısı birbaşa Türklerin bu coğrafyaya kazandırdığı nailiyetlerdir, zaferlerdir ve coğrafyadır ve torbalardır ve devletlerdir. Ben bu seviyede hesap edirəm ki, bütün çılpaklığıyla artık görünür ve cemiyete bundan artık izahına da ihtiyaç yoktur ki, biz ne kimi yırtıcı bir milliyetçilik anlayışıyla karşı karşıyayız ve bunun karşısında özümüzü müdafiye etmek için var gücümüz ve imkanlarımızla öz prinsiplerimizden vazgeçmeden, öz beşeri değerlerimizden vazgeçmeden, agresiyaya gitmeden, her hansı bir tehditkar, her hansı bir çağdaş, gayri beşeri bir davranış içerisinde bulunmadan öz milli varlığımızı, öz milli kimliğimizi korumaya çalışırız. Belə bir faşist, belə bir yırtıcı milliyetçilik anlayışı karşısında. Teşekkür ederim. Sadık Bey, din çok tehlikeli bir aletti. Çok tehlikeli. Ben onu Kuzey Azerbaycan'da biz son 2-3 ilde apardığımız mübarizə İran-Tehran rejiminin burada kök salmış bu şəbəkələrinin ləğv olunmasına bağlı gedən mübarizədə apaydın ortaya çıxdı. Yəni bu qədər dərinə işlədiyini bilməzdik sözümüzü. Bilirdik fəaliyyətləri var, amma bu qədər dərində, din adı altında bu qədər dərinə kökləndiklərini bilmirdik. Bu din adı altında bugün Güneydə də, elə yenə deyirəm, Quzeyin özündə də din adı altında maskalanan bir irqçiliyin ifşası. Və yaxud da ki, bu din adı altında bu maskanı necə taxırlar ki,
əhali, insanlar, vətəndaşlar, millətlər buna inanmağa meyilli olurlar. İstəyirdim bu məsələyə, bu din və irqçilik məsələsinə toxunaq. Bu ən çətin sualı deyib mənə unvanladınız. Xoş gördük sizi. Əhməd bəy dedi biraz, amma siz də davam etdirin. Təşəkkür edirəm. Sayın Əhməd bəyi də xoş gördük. Çox xoşdur ki, Əhməd bəy bizim verilişimizdədir. Sayın Çingiz bəy və dəyərli tamaşaçılar. Bu dini baxış, keçən dəfə biz biraz çalışdıq onu əsas danışaq. Sizin o sualınızda var idi ki, bu ümumiyyətlə biz paralel bir mübarizə aparırıq, amma o dini məsələdə bunlar müştərək olduğuna görə eyni, yəni Fars şiəçiliyi əsasında biz ona şubiyə deyirik və onun çox belə deyək də əski tarixi var, sistemləşdirilibdi və o sistem terora dayalı bir sistemdir. Yəni o Öməvilərdən bəri başlanan o xəlifələrə qarşı, yəni ikinci xəlifə Ömərdən başlanan terror, Osmandan başlanan terror hamısı bu Fars şiəçiliyi əsasındadır. Firdosinin yazdığı şeirlər Fars şiəçiliyi əsasındadır. Orada ərəbə və türkə nifrət Fars şiəçiliyi əsasındadır. Gələn proseslərdə ümumiyyətlə Səfəvilər dövründəki proseslərdə Fars şiəçiliyin Səfəvilər dövlətinin içinə nüfuz etməsi prosesləri və orada Fars şiəçiliyi ilə Erməniçiliyin getdikcə birlikdə hərəkət etməsi və kilisə adı altında hətta bu prosesin yürüdülməsi və bugünə kimi bu prosesi aparmaları fikir verirsiniz. Məsələn deyək ki, mollalar və kilisə arasında elə bir bağ formalaşıbdır ki, indi onlar bir-birini qucaqlayırlar, öpüşürlər, qardaşıq, biz eyni cinsdənik, eyni tayfadanıq və görürsünüz, heç bir sorunda yaşamırlar. Çünki bu prosesin o tarixsəl sürəcini birlikdə aparıblar. Və bu gəlibdir, Fars şiəçili, Fars ideolojisinin, Fars o irqçılığının içində, ya o nejat pərəstisinin içində özünə həm də bu şəkildə dövlətçilik anlayışı sistemində oturuşubdur və 100 il, bu 100 ilin içində onun biz praktikasını bu formada görürük ki, o Pəhləvilər dövründə padişah Allahın o yeryüzündəki nümayəndəsi, vilayət-i fəqih də Allahın yenə yeryüzündəki nümayəndəsi olaraq və onu təmsil edən, məsələn, Məhəmməd Rza Pəhləvi dururdu, deyirdi ki, bu axşam yuxu gördüm ki, deyək ki, məsələn, Həzrət Əli yuxuma gəlmişdi, belə dedi, elə dedi, elə dedi. Ya məsələn, at minmişdi, atdan yıxılanda dedi, orada gəldi, məni Həzrət Əbəlfəz tutdu, qoymadı mən yıxılam, dəriyə düşəm, hara düşəm, nə bilim, nə olur. Yəni, bu xurafatları həm də toplumun içinə aparırdılar. Və bunu indi bu dəqiqə, o asimilasyon, o ideolojik sorunların yaşadılması məsələsi siz dediniz. O asimilasyon sürəcinə, yəni kültürləri, dilləri, millətləri özündən o usandırmaq və onu asimile eləmək, öz dilinə, öz kimliyinə, biganə prosesində bu amildən çox rahat şəkildə istifadə edir və elə normallaşdırıbdır ki, məsələn deyək ki, İran adlanan ölkədə 15-20 milyon arası sünni, indi mən bu təxmini rəqəmlərdir, çünki doğru dürüst araşdırma yoxdur bu haqda, amma deyilənlərə görə 15-20 milyon arası sünni məzhəbli insanlar yaşayır. Bunların o deyir, əmdiyi ana südünü burunlarından gətirirlər. Ən çox bunların yaşadığı bölgə, Bəlüçistan bölgəsinə gedin, baxın, elə bir vəziyyətdə yaşayırlar ki, yəni inanmıram ki, bir
insan gedə onların vəziyyətini görə və yerə göyədir sual verməyə ki, niyə, hansı səbəbdən? Cavabı da bu olur ki, sadəcə sünnüdürlər. Kəpərlərdə, kəpər yəni o çöplərdən zaten bir şey palçıqla da onun üstünü zaten örtüblər. O bir daxma kimi yerdə, ayaq yalın baş açıq. Onların uşaqları 15-16 yaşına qədər kimlikləri olmur. Bəzi yerlər var, televizyon nədir, radio nədir? Hələ də bilmirlər ki, radio var məsələn. Dünyada belə bir icad var, onu da bilmirlər. Və bizə gələndə isə, məsələn, Şiyə bölgələrinə gələndə, ona baxmayaraq ki, Azərbaycan Şiyəçiliyi yerlə göcət bunların o yanaşmasından fərqlidir. Çünki bizdə Şiyəçilik asimilasyon vasitəsi deyil. Bizdə Şiyəçilik başqa millətləri əzmək vasitəsi deyil. Bunu ixrac eləyib başqa kültürləri onunla öz nəzarətim altına götürün məsələsi deyil. Bu Səfəvilər dövründə də, Qacarlar dövründə də belə olubdur. Yəni qurulan hakimiyyətlərdə biz görmüşük, başqa dinlərə verilən azadlıq, özgürlük, yəni misal çəkilməlidir. Amma bu məsələyə gələndə görürsünüz, bunlar şiəçiliyi və o şiəçiliyi adı altında Fars şiəçiliyinin, Fars siyasətinin, Fars maraqlarını gətirirlər bizim dilimizdə, kültürümüzdə, siyasi baxışımızda belə təsirlərini formalaşdırırlar və öz xidmətlərinə o prosesləri aparırlar. Əhməd bəy dedi, bizim uşaqlarımız 6-7 yaşındakı gedir birinci sinifə o adını yazdırsın. Ondan soruşurlar ki, görsünlər bu fars dilini bilir ya yox. Əgər bilməsə onu deyirlər, bəsəndəki zəbanı farsı. Yəni, fars dili kifayət edir ya yox. Və ailələri məcbur edirlər, deyirlər ki, bunun o ana dili, o Azərbaycan uşağı, onun ana dili formalaşmamalıdır. Yəni, 7 yaşına qədər ki, bu məktəbə gedir, ondan öncə, məktəbdən öncə ailə onu farslaşdırmalıdır ki, o məktəbə gedəndə artıq onun ana dilində bir dilin beynində, şuurunda, ruhunda formalaşması məsələsi olmasın. Məktəbə də gələndə fars dilini onun beyninə yükləyəcək və ana dili əvəzi fars dili. Yəni, o fars dili olacaq ki, həm də o uşaq onu ana dili kimin qavrayacaq, ana dili kimin qəbul eləyəcək. Məsələn, indi onlarda bilirsiniz sorun nədir farsçılarda? Sorunlarında budur ki, niyə Azərbaycanlı uşaqları, türk uşaqlar böyüyürlər, oxuyurlar, farsça da oxuyurlar. Amma yenə ləhcələri var. Keçənlərdə məsələn bir videoda yayılmışdı, uşağın dilini dartışdırır sağa sola, deyir ki, sən ləhcəyi düzəltməlisən. Q hərfini sən niyə bu cür deyirsən? Gərək bu cür deyəsən. Baxın, yəni deməyim odur ki, çox təəssüf ki, fars irqçiliyinin o düşmənçiliyi həm dil, kültür, mədəniyyət, siyasət üzərindən, həm də dini baxış, məzhəbsəl baxış üzərindən hücuma keçibdir və üstəlik bizi itham eləyirlər. Biz ana dilimizdə danışmaq istəyirik, onu belə itham eləyirlər. O konuda söhbət eləyəcəyik. Buyurun. Əhməd bəy, belə bir fikir məni həmişə düşündürüb. Yəni, son araşdırmalarda da belə bir qənaətə gəldim. Siz də bayaq dediniz ki, İran İslam Cümhuriyyəti yarananda bir il haradasa belə din adı altında millətləri eyni hüquqda saxlamağa çalışdılar güya. Və müəyyən müddət bu məsələ stabil getdi. Çox bir üzə verilmədi. Amma Qüzey Azərbaycanda Azərbaycan öz müstəqilliyini əldə edəndən sonra sanki elə bir Tehran
və İran İslam Respublikasının rəhbərləri, ayətullahları elə bir, bir düşmən abuhavasında, düşmən rolunda azərbaycanlılara qarşı çıxdılar. Əvvəl heç olmasa düşmənçiliyə örtbastır edirdilər. Müəyyən görüntü yaradırdılar, o xoş münasibət görüntüsü yaratmağa çalışırdılar. Amma müstəqillikdən sonra o ermənilərlə bizim savaşımızda ərəfəsində və 30 illik müddət ərzində Tehran birdən-birə bizə ermənidən betər düşmən mövqədə çıxış eləməyə başladı. Özə tək müstəqil Azərbaycan üçün yox, həm də Güney Azərbaycanda öz vətəndaşlarına qarşı. Bəli, bu inqilab olanda mən oradaydım, güneydeydim, mən də o etirazlarda, yəni Şahın əleyhinə olan etirazlarda iştirak eləmişəm. Yeni yetməydim əlbəttə o zaman, 79-cu ildə, 1979-cu ildə ki, İranda 57-ci il deyir günəş tarixini. O zaman heç kəs, yəni heç kəs deyəndə qruhları mən deyirəm, millətləri deyirəm, azərbaycanlılar, ərəb, kürd, fars, heç kəs öz milli haqlarını öndə tutmadan hamı əl-ələ verib şah dövrünü yıxmaz deyirdi. Bu həqiqət o qədər uğurlu oldu ki, inanılmaz bir qısa müddətdə, bir ilin ərzində şah yıxıldı və yerinə Xümeyni gəldi. Xümeyni gələndə də o biri millətlərdən, özəlliklə azərbaycanlılardan o mərkəzdə olanlar çox idi. Məsələn, azərbaycanlı mollalar da az deyildi bu inqilabda başda oturanların içində Xümeyniyə yaxın adamlar, Meşkini kimi, Ayətullah Ərdəbili kimi. Yəni, bunlar və ya ondan aşağı, deyək, necə deyim, dərəcədə mollalar və ya İranın birinci baş naziri, ki, necə deyim, bu prezident yerinə işləyirdi. Əvvəl İran baş naziri ilə gedirdi, sonra prezidentliyə keçdi. Birinci baş naziri Bazarqan Azərbaycanlı idi. Ondan sonra Cumhurbaşqanı gəldi, Əbüləsən Bəni Sədr, o da Azərbaycanlı idi, Həmədandan idi. Ancaq yavaş-yavaş o farsçılar Tehranda gücləndikcə azərbaycanlıları, ərəbləri, bəluçları, kürdləri vurdular kənara. Yavaş-yavaş hamısını kənarladılar. İndi artıq molla rejimi demək olar ki, Güney Azərbaycanlıların mollasına da o qədər inanmır. Yəni, bu vəziyyətə gəlib çatıbdır. Onun üçün də indi məsələn İranda prezident seçkiləri gedir. Mən sualınızdan biraz yayınsam da bağışlayın. Bu prezident seçkilərində debatlar var və ya prezidentin danışıqları, müşavirləri ilə filanla. Bilmirəm, sizin stüdyoda o videolardan var yayılacaq ya yox. Sadıq bəy onu bilir. Ancaq yayılacaq mı Sadıq bəy mən onu? Bilmirəm, əvvəl baxdım. Çox təəssüf yox, Əhməd bəy, alınmadı o iş. Bəli. Bu belədir ki, bu danışıqlarda və ya Çəngiz bəy də birinə işarə elədi Twitter-də ya X şəbəkəsində. Məsələn, İranın prezidentliyə namizəd olan Cəlili adında biri yazır ki, biz, yəni bu zat var, Pezeşkiyan var Təbrizli, Azərbaycanlıdır. Biz onların heç birisinin tərəf tutması üçün demirik, yəni. O, İrana, hamımız İrana, bərai İran şuarı ilə gəlibdi. Bu Cəlili də Farsdır da. Bu Cəlili də yazır ki, bunun İrana görə şuarına inanmayın. Biz türklərdən çox görmüşük
pis, çox pis görmüşük tarixdə. Və indi də icazə vermərik ki, türklər hakimiyyətə gələ. Yəni bu, əlbəttə ki, fişar çox oldu, tez o tweet-i götürdü. O X şəbəkədən götürdü. Amma bu onun fikridir. Onun fikrinə etiraz edən hər hansı başqa bir namizəd olmadı. Amma onlar hamısı eyni fikirdədirlər. Və ya bu debatların birində, danışıqların birində sual verirlər ki, pan-türkizm məmləkətdə güclənir, sizin bu məsələyə qarşı tədbiriz, işiz necə olacaq? Hələ onu indidən müdafiəyə qoyurlar. Yəni, bu baxımdan və yəni ki, hər halda özlərinin o ırqçılıqlarını gizlətmədən, artıq da gizlətmədən qarşı tərəfi elə ittihamlayırlar ki, o özündən müdafiə eləməyə məcbur olsun. Bilirsiniz, yəni buna bu ingilis dilində bu siyasətə deyirlər, o forward defense, yəni müdafiəni uzaqda qurursan, sənə çatmadan, qarşı tərəfi elə vəziyyətdə qoyursan ki, o oyanlarda özündən müdafiə eləsin, bizim yanımıza gəlməsin. Bu, həmin siyasətin elə davamıdır ki, yenə də olacaq, fərq eləmir. Bu, istər o faşist çıxsın, ya o birisi fars faşisti çıxsın. Mən bir məsələyə də toxurum faşist kəlməsində. Bilirsiniz, faşizm əməl olunmuş, icra olunmuş bir əqidədir. Şovinizm isə o icra olmamış həqiqədir. Bu fikirdir, şovinizm fikirdir. Faşizm artıq əmələ keçir. İranda şovinizm keçibdir. İndi faşizm var. Yəni onlar icra eləyirlər öz əqidələrini, qeyri-insan əqidələrini. Bu baxımdan bu mollaların əlinin altından çıxan farsların içində mən hələ bu günə qədər qeyri-faşist görməmişəm. Yəni, hamısı bir-birindən faşist. Adları da çox gözəl. Biri reformçudur, biri üsulçudur, biri bilmirəm imamçıdır, biri obrisidir, çıdır, çıdır. Amma əməldə hamısı eynidir. Bilirsiniz, əməldə hamısı obri millətlərin əleyhinədirlər və obri millətlər deyəndə, məsələ, kürtlər İranda, o bizim atasözü var, ot olsalar haranı yandıracaqlar. Az bir cəmiyyətləri var, qeyri-strategik bir torpaqda yaşayırlar. Bəluçlar da həmçinin, ərəblərin strategik yeri var, amma onların da yerlərində farsları çoxaldıblar. Azərbaycanlılarla o cür mübarizə eləyə bilmirlər. Buna görə də onlar özlə əvvəl, hər şeydən əvvəl azərbaycanlıları düşmən götürüblər. O bir millətlərdən o qədər deyiz, əməldə eləyirlər, amma dildə, hədədə, qorxuda o bir millətlərdən o qədər işləri yoxdur. Ancaq azərbaycanlıları əsas düşmən görüblər. Təəssüflə bizim dostlarımız, qardaşlarımız, yəni ölkə olaraq qardaş Türkiyə, qardaş dediyimiz Türk dövlətləri və ya demokratik dövlətlər bu məsələyə o qədər də əsaslıq göstərməyiblər bugünə qədər. İndi yavaş-yavaş məsələ dəyişir. Mən sizin əsas sualınıza cavab vermədim. Azərbaycan Cumhuriyyətinin yaranması, onu qoyaq dostlardan danışsın biri. Mən çox danışmayayım deyə cavabım var. Ancaq Azərbaycan Cumhuriyyətinin yaranması əlbəttə ki, onları çox təkan verdi. Onları qorxuya saldı və onların teorisyenlərdən, yəni fikir adamlarından biri, Əkbər Gənci, o zaman bir məqalə yazdı. Azərbaycan Cumhuriyyəti yarananda, yenidən bərpa olunanda. Bir məqalə yazdı. Yazdı ki, əgər bu dünyada bir qarış torpaq müstəqil Azərbaycan adı ilə varsa, o İranın bütövlüyünə
təhlükədir. Onunla mübarizə etmək lazım. Bir qarış torpaq Azərbaycan adı varsa təhlükədir. Müstəqil Azərbaycan. Yəni bu qədər dərinlikdə. Buyurun. Təşəkkür edirəm. Elə o dediyiniz son cümləm bütün sualı və fikri tamamladı. Çingiz bəy, Milli Dövlətçilik Şurası bəyanat verdi. İranda keçirilən seçkilərlə bağlı. Və seçkilərin boykot olunması ilə bağlı fikirlər, tezislər irəli sürdü. Biz bu bəyanatı, Milli Dövlət Şurası adına səslənən bəyanatı Güney Azərbaycanda yol xəritəsi hesab edə bilərikmi? Yəni, Güney Azərbaycanda əhali arasında yaradılan Pizişkiyanın adı altında liberal, islahatçı bir namizət kimi təbliğ olunan Pizişkiyanın yaratdığı o fikir müxtəlifliyinin qarşısını almaq üçün ortaya atıldan, deyilən bir tezislər kimi qəbul edə bilərikmi? Yəni, Güney Azərbaycanlar bu bəyanatı tezis kimi qəbul edəsinlər. Buyurun. Bəli, təşəkkür edirəm. Mən əvvəla onu ifadə edeyim ki, biz İran adlanan məkanda keçirilən seçkidə hər hansı bir tərəfin, hər hansı bir kimsənin bir tərəfi deyilik. Tərəfi deyilik. Biz məsələyə prinsipial yanaşmanı tərcih edirik. Biz Azərbaycan Milli Hərəkatın mövqeyindən çıxış etməyi bacarmalıyıq. Azərbaycan Milli Hərəkatının mövqeyini əsas götürməliyik. Onun hədəflərini və mənfəətlərini əsas götürərək biz hər hansı bir siyasi hərəkətə özümüzün mövqeyimizi ortaya qoymalıyıq. Bu baxımdan biz İran adlanan məkanda keçiriləcək seçkiyə də münasibətimizi iki mövqeydən dəqiqləşdirməli idik. Bir, İran adlanan ölkədə bugün İran İslam Cumhuriyyəti hakimiyyəti altında olan İran adlanan ölkədə demokratik seçki, yəni doğru bir seçki bugün insanların bildiyi, tanış olduğu, aşina olduğu və yaxud arzu etdiyi İran adlanan məkanda sadəcə arzu edə bilərsən, arzu etdiyi bir normal seçki keçirilə bilərmi? Və bizim hamımızın bir mənalı olaraq hər kəs bunda həmfikirdir ki, İran adlanan, İran İslam Cumhuriyyəti deyilən yerdə və yaxud ümumiyyətlə elə İran adlanan ölkədə demokratik seçkinin keçirilməsi mümkün deyil. Dolayısıyla prezidentliyə namizədlərin içərisindən mütləqa birisi daha öncədən təyin olunubdur. Hərçənd ki, bunların altısı da təyin olunublar ora, amma altısının içərisindən də birisi təyin olunubdur. Dolayısıyla biz hər hansı bir demokratik seçkinin keçirilməsi məsələsinə inanmamalıydıq və inanmadıq. İki, biz Azərbaycan xalqının problemlərinə İran içərisində çözüm mü axtarmalıyıq, yoxsa başqa bir alternativ mi ortaya qoymalıyıq? Bizim problemlərimizin çözümü İranın içərisində mi, yoxsa başqa bir alternativ, başqa bir baxış açısı, başqa bir düşüncə tərzi ortaya qoymalıyıq? Biz Milli Dövlətçilik Şurası olaraq prinsiplərimizə söykəndik və dedik ki, biz çözümü, Azərbaycan xalqının bütün problemlərinin çözümünü Azərbaycan xalqına bu problemləri törədən kəsimlə bir yerdə axtarmamalıyıq. Biz öz problemlərimizin həllini özümüz və öz mənfəətlərimiz doğrultusunda, öz hədəflərimiz doğrultusunda və öz çizdiyimiz prinsiplər və çərçivələr doğrultusunda axtarmalıyıq. Bu baxımdan İranda keçirilən hər hansı bir prezident seçkisi və yaxud məclis seçkisi və yaxud hər hansı bir seçki olursa olsun, bu iki prizmadan yanaşdığımızda biz onun hər hansı bir tərəfi deyilik. Ancaq burada bir məsələyə diqqət yetirilməlidir. O da bundan ibarətdir ki, biz
biz İran adlanan məkanda o siyasi fəza, siyasi atmosfer o qədər belə militarizə olunubdur ki, bu sadəcə çox belə məhdud zamanlar içərisində bu militarizə olunmuş bu atmosfer bir balaca yumuşaya bilir. Onlardan birisi də seçki dönəmləridir. Biz milli hərəkat olaraq, təbii olaraq biz milli hərəkat nümayəndələri olaraq özümüzün düşüncələrimiz, özümüzün fikirlərimiz və özümüzün çıxış yollarımızla bağlı düşüncələrimizi bu fürsətlərdə çox açıq bir şəkildə dilə gətirməsini bacarmalıyıq. Bugün milli hərəkatın nümayəndələrinin bu seçkilərdə fəallığının ana məqsədi bundan ibarətdir ki, bu açıq olan atmosferdən istifadə edərək özlərinin fikirlərini, özlərinin çözümlərini və düşüncələrini ortaya çıxarsınlar. Biz bir cümlə ilə də tamamlayayım. Biz bu seçimlərdə kimsənin tərəfi deyilik. Amma türklüyümüzə olan hücumlarda, Azərbaycanımıza olan hücumlarda, pan-türkizm ilə ittiham olunmağımızda biz bir nömrəli tərəfik. Azərbaycan xalqı bir nömrəli tərəfdir. Çünki ittiham olunan bizik, ittiham olunan türk millətidir, ittiham olunan və təhqir olunan türk millətidir və bu türk millətini kim olursa olsun, kimsə təhqir edə bilməz, təhqir etdiyində isə lazımi cavabı bizdən almalıdır. Biz bu məsələdə tərəfik, biz Cəliliyə qarşıyıq, biz Zakaniyə qarşıyıq, biz İslam Cumhuriyyətinin önümüzə sürdüyü bu tipli faşistlərə qarşıyıq. Hər məqamda, hər mövqeydə sadəcə prezident seçkilərində deyil. Hər məqamda, hər fürsətdə və hər yerdə. Təşəkkür edirəm. Sadiq bəy, bayaq mən sizdən soruşdum Fars irqçiliyinin din maskası. Amma ikinci bir maska da var və özü də çox maraqlı və təhlükəli maskadır. Demokrat maskası qoyulmuş Fars irqçiliyi də var. Və bunlar çox maraqlıdır ki, din maskasında olan irqçiliyə mübarizə aparan kimi özlərini aparırlar. Həm xaricdə, həm də daxilində. Yəni, bağışlayın, ona həm də liberal faşistlər də demək olur. Və ya demokrat faşistlər. Yəni, o addan istifadə edirlər. Elə bu Şimali Koreyanın adı, dövlətin adı Şimali Koreya Cumhuriyyətidir. Demokratik Cumhuriyyət. Xalq demokratik cumhuriyyətidir, bağışlayın. Evet. Orada nə demokrasi vardı, nə cumhuriyyət, amma adı gözəldi. Evet. Bu farsların da o bəzən özlərini seçdiyi ad, bağışlayın mən sizin sözlə qarışdım. Belədir yəni, buyurun. Reagan da demişdi vaxtilə, Əhməd bəy ki, vaxt gələcək, faşizm liberal libasında ortaya çıxacaq. Və həmin dövrə çatmışıq bəli. Sadiq bəy, sizə sualımı davam etdirim. Yəni, həmin demokrat libaslı müxalif Fars irqçiliyi bəzən lap elə tutaq indiki prezident seçkilərində belə və yaxud da ki, digər məsələlərdə bizim milli hərəkatın özündə belə çaşqınlıq fikir aylığı yarada bilirlər, onları özlərinə inandıra bilirlər. Bu məsələni biz gündəmdə saxlaya bilirikmi? Buna qarşı fikirlərimiz, tezislərimiz, mübarizəmiz varmı? Təbii ki, siz bu barədə danışmışıq sizinlə. Buyurun. Əlbəttə ki, var. Bütövlükdə, çünki bizim o tərəf olduğumuz məsələ bəllidir. Çingiz bəy bunu dedi. O hansı libasda olurlar, baxışları nə olur, hardan məsələyə girişirlər, girişsinlər. Söhbət burada farsçılıq, türkçülük məsələsi olanda, fars-türk məsələsi olanda, İrançılıq, azərbaycançılıq məsələsi olanda biz oluruq tərəf, istər-istəmək. Və bunlar da o məsələni çox yaxşı bilər. Məsələn, indi Nehzət-i Azadi deyilən bir cəryan var. Yəni, bunlar zamanında
Çingiz Bey, Ahmet Bey bunlar daha içten bilirler ki onlar ne yuvanın kuşudular. Onlar indi beyanat veriblər və bu seçkiləri dəstəkləyirlər və o bəlli namizədində adını irəli sürürlər və deyirlər bu belə getməlidir. Əsasları da, səbəbləri də farsçılığın daha da möhkəmlənməsi, mərkəzçi farsçılığın mərkəzçi siyasətinin qüdrətinin, gücünün artırılması hər hansı formada, hər hansı ad altında, demokrasi ad altında, nə bilim nə ad altında, digər millətlərə, digər onların deyişiklə qovumlara, etniklərə bir haqqın tanınmaması şərtilə, verilməməsi şərtilə. Ona görə də siz baxın, televizyonlarında keçirdikləri debatda birinci bizim haqqımızdan, hüquqlarımızdan danışılmadan öncə ki, məsələn, İran adlanan ölkədə fərqli toplumlar var. Onların dili ilə heç olmasa desinlər, öz dilləri ilə. Qovumlar var, etniklər var, bizim dilimizdə millətlər var, dillər var, kültürlər var. Bunların istəkləri, məsələn, bu prosesdə nə olacaq, biz onlara nəyi vəd eləməliyik, ya prezidentliyə namizədlər hansı məsələləri vəd eləməlidir, bunların heç birisi danışılmır. Gəlir deyir ki, pantürkizm bir təhlükədir, o pantürkizm ki, gəldi Azərbaycanda, yəni Güney Azərbaycanda Firdosinin heykəlini oradan götüzdürdü. Demək ki, bu bir saldırgan tutumdadır və Fars dilini, Fars kimliyini inkar edir, onun məhvinə doğru bir siyasət aparır. Baxın, ittihamın o böyüklüyünə baxın, ittihamın təhlükəliyinə baxın və bu təhlükə içərən ittiham ondan bitmir ki, birinci deyir ki, sənin haqqın olmayacaq ki, öz dilin və kültürün haqqında bir tələbin olsun. Deyəsən ki, qardaş, mən də öz ana dilim var, öz tarixim var, kültürüm var, bu dildə oxumaq istəyirəm. Bu siyasi haqlarım var, bu kültürəl haqlarım var. Bunları istəyirəm, özüm öz ərazimi idarə eləmək istəyirəm. İstəmirəm mənim kənd təsərrüfatım zəhərlənsin, mən istəmirəm gölüm qurudulsun, istəmirəm sərvətim oğurlansın. Bununla bağlı mən deyir, yox, dur, sən hələ bir pantürkist məsələsini həll elə. Pantürkist də deyəndə, yəni bu, heç bir milləti rəsmiyyətə tanımır, bütün millətlərə üstdən aşağı baxır, irqçıdır, nejad pərəsdir, hamını, o deyir, qılıncıdan keçirmək istəyir və həm də başqa millətləri öz əsarətində saxlamaq istəyir. Görünür durumuza, 40 milyon Azərbaycan türkünü əsir yesir eləyiblər, mühacirətə məcbur eləyirlər və sonra gəlib bu ittihamları da vururlar. Bu haqda biz bir kəlmə danışanda o özünə demokrat deyənlər var ya, özünə deyənlər ki, bizim deyək ki, demokrasimiz beynəlxalq hüquq insan haqları konvansiyonları hüquqları çərçivəsində bu haqqı biz qəbul edirik, rəsmiyyətə tanıyırıq. O adamlar, o qruplar, o təşkilatlar Azərbaycanlılara gələndə, türklərə gələndə, türk məsələsinə gələndə həmən keçirlər Farsın deyir, ən diktatorunun, ən faşistinin, ən öz qatillərinin yanına. Yəni, Nehzət Azadi və dediyimiz... Sən, Sadıq Bey, dürüst deyirəm. Əsas həm də fürsətdən istifadə edib, bizə milli dəyər seçirlər. Firdosi olur bizim milli dəyərimiz. Firdosi ki, bizim əleyhimizə yazıbdır. Onu deyirlər, bu İranda hamının milli dəyəridir.
ona o təhqir olunmamalıdır güya. Mücəssəməsi hər yerdə, heykəli hər yerdə olmalıdır. Yəni demək istəyirəm ki, bir, çox adam etiraz eləməsə də, yəni bir çox bizim milli dəyərimiz deyil. Amma yavaş-yavaş da yeridirlər ki, İranlıların milli dəyəri Firdovsidir. Öz milli dəyərləri də onların. Çünki Firdovsi faşizm o əqidə, əqidəsinin şeirində toparlayıb verib bunları. Bağışlayın, Sadıq bəy. Və onun qarşılığında Əhməd bəy, məsələn deyək ki, Füzulinin şeirləri, Füzulinin o əsərləri ilə bağlı Təbrizdə bir toplantı 15 nəfəri, 20 nəfəri istəyirlərsə keçirdələr, ona bir üsyan var. Ay dad, ay haray, niyə Füzulinin şeirləri haqqında, kitabları haqqında, düşüncələri haqqında burada bir fikir üretilir. Onun şeirləri təhlil olunur. Halbuki Füzuli hər halda dünyəvi bir dəyər, yəni insanlar üçün bir dəyərdir. Onun o fəlsəfiyə, insana, tanrıya, yaranışa, dinə, ədalətə, insanlığa baxışı o şiirlərində özünü o qədər gözəl göstərir ki, heç bir dilə, heç bir kimliyə, heç bir mədəniyyətə, heç bir şeyə düşmənçilik orada yoxdur. Amma Farsın iftixar elədiyi və bizə onu zorla dirətmək istədiyi milli şair adı altında bu Firdovsi başlayır savaşla, bitirir savaşla. Qadına təhqir, ərəbə təhqir, türkə təhqir, yerə göyə təhqir, amma bunu bir, baxın ha, bu çox böyük bir dərddən danışırıq. Məsələn deyək ki, Şəhriyar hər halda mən hesab edirəm ki, bu müasir dövrümüzün ən dəyərli şairlərindəndir və bu Azərbaycanın o, necə deyərlər, çox dəyərli insanıdır da, mədəniyyət. Baxın, görün onun o, yəni onun həyatı ilə bağlı, onun o şeirləri ilə bağlı, onun Heydər babası ilə bağlı, onun bir millətin içində kültür ürətəcək, dostluq yaradacaq, qardaşlıq, o deyir, sülh mesajları verəcək dəyərləri necə sərgilənir? Baxın, onun şeirləri, o deyir, yarım yapala, yanlış, o necə Quranı yanlış təfsir edirlər bunlar? Eyni onun şeirlərini də o şəkildə edirlər. Və deməyim, bütövlükdə budur ki, Sahil Şöhrət bəy. Yəni, onların baxış açıları, dini baxış açıları, siyasi baxış açıları, iddia etdikləri demokratik baxış açıları hamısı gəlir bir qapıya çıxır. O qapıda da türkə düşmənçilik, ərəbə düşmənçilik, Əhməd bəy dedi ya, onlara çox da göstərməsin, çünki önəmsəmirlər. Amma Azərbaycan türkləri məsələsini önəmsəyirlər. Hətta bu verilişlərdə biz prinsiplərlə bağlı danışanda bir neçə həftə öncə yadınızda olsa Şöhrət bəy, mən dedim ki, Cavad Zərif deyir ki, dövlətlər bizi təhdid eləyəndə Bərcan məsələsində deyirlər ki, elə eləməyin, ha, iki həftədən sonra orada türk dilində danışılsın. Bu açıq bir mesajdır və mən hesab edirəm ki, bizim insanlarımız bunu deyir, o deyir, axırına qədər düşünməlidirlər, bu nə deməkdir. Ona hesablanıb məsələyə baxmalıdırlar. Buyurun. Təşəkkür edirəm. Vaxtımız yekunlaşır. Əhməd bəyə bir sualım var. İstəyirəm, onu da verim. Əhməd bəy, bax, bayaqdan müzakirə edirik və o cümlədən mən Güney Azərbaycandan bağlı məşğulam deyin. Mediada, Azərbaycan mediasında bu sahəyə mən çox ciddi yanaşıram. Namizədlərin çıxışlarına mən baxıram və təhlillər aparıram, araşdırmalar aparıram. Və bayaq siz də danışdınız, Çingiz bəy də, Sadiq bəy də danışdığından belə bir nəticəyə gəldik ki, seçkilərdə türk amili, türk fikri, türklərə münasibət qabarıqdır. Namizədlər bu məsələni gündəmdə saxlayırlar. Maraqlıdır, niyə? Bu məsələdə Güney Azərbaycan əhalisini seçkiyə cəlb eləmək üçünmü bunu atıblar?
bu mövzunu gündəmdə saxlayır. Yoxsa seçkidən sonra Güney Azərbaycan, ümumiyyətən Azərbaycana qarşı daha agresiv siyasət yürüdəcəyi xəbəridir bu ilk siqnallarıdır bunun. İstəyərdim bu məsələyə toxunasınız. Bəli, əlbəttə ki, bilirsiniz, İran dövləti sabit eləyibdir bu son yüzyılın ərzindəki zaman keçdikcə onlar qeyri-fars millətlərə, özəlliklə Azərbaycanlara qarşı agresiv siyasətlərini daha da gücləndirirlər. Bu nə olur olsun fərqləmir. Kim seçildi, kim seçilmədi, önəmli deyil. Onlar daha da bizə qarşı faşist olurlar, biraz da çox olurlar. Ancaq bilirsiniz, bu seçkilərin birində illər əvvəl, səhv eləmirəmsə, nə bilim, yaxı əvvəllərdə idi, indi il yadımda deyil, yanlış olmasın deməyim. Prezident adaylarının biri Mehrəlizadə idi. Azərbaycanlı idi, Mərağadan idi, səhv eləmirəmsə. O demək olar ki, heç Azərbaycan məsələsini çox da danışmadan bütün azərbaycanlılar ona səs vermişdi. Və onun üçün çoxları getdirək verməyə, səs verməyə. Yəni, bu həqiqət vardır ki, biri azərbaycanlı olursa, az çox bir kəsimi o sandıq başına çəkə biləcək, fərq eləmir. Və Çəngiz bəy də dediyi kimi, biz tərəf deyilik, ancaq bu sandıq başına gedən və ya səs verən azərbaycanlılar da bizdəndir. Yəni, onları biz özümüzdən ayrı saymırıq əlbəttə ki. Biz hamımız birik. İndi bir iddə o taktiki götürür. Bir iddə də bizim kimi tərəf tutmur. Yəni, bu məsələdə fərq eləmirsiniz sualıza gəlincə. Nə olur olsun, bizim əleyhimizə zaman keçdikcə daha agresiv olacaqlar. Özəlliklə Şimali Azərbaycanın bu son illərdəki uğurlarını bunlar heç çəkə bilmirlər və onun qısasını da bizdən almağa çalışırlar. Nə qədər Azərbaycan şimalda uğurludur, cənubda bunlar daha çox qorxuya düşür. Buyurun. Təşəkkür edirəm. Vaxtımız yekunlaşdı. Minnətdaram. İnşallah növbəti verilişlərimizdə bu ideoloji müstəvidə söhbətlər çox ciddi məsələdir. Yəni, deyirəm, hər verilişin əvvəlində dedim, bir millətin formalaşması, bir millətin mübarizə əzmini formalaşdırmaq üçün ideoloji bazanın mövcudluğu çox ciddi bir amildir. İdeoloji baza nə qədər gücdə olursa, asimilyasiya prosesi də burada zəif olur. Və Güney Azərbaycanın bu neçə yüzyıldə, elə Güney Azərbaycanın özünün də bu neçə yüzyıldə duruş gətirməsin, mübarizə aparmasın kökündə də bizim babalarımızın formalaşdırdığı ideoloji tezislərin rolu böyük olubdur. Və bugün yeni ideoloji tezislər, yeni mübarizə platformalar, yeni mübarizə üsullarının ortaya çıxması bizim Azərbaycan, bütöv Azərbaycanın ideoloji əsasını, ideoloji bazasını yaratmaqda dəstək olur. Minnətdaram hər üçünüzə də. Xatırladım ki, studiyamızın qonaqları Güney Azərbaycan Televiziyasının təsisi Əhməd Obalı, siyasi şərhçi Çingiz Göktürk və siyasi şərhçi Sadiq Səbəlidir. Sağ olun, növbəti görüşlərə qədər. Hörmətli tamaşaçılar, bununla da verilişimizi yekunlaşdıq. Görüşənə kimi.